Hörmətli müəllimlər, mən riyaziyyat və kuryikulum müəllimi Arzu Əskərova. Sizə bu günləri 15 ədəd sertifikat tipli model sual izah edəcəm. Bu tip suallarımızın davamını görmək istəyirsinizsə, bizim sınaqlar qrupumuza qoşula bilərsiniz. Kanalımıza abunə olun kanalımızda dənişsiz dərslər keçirilir. Hər gün gecə saat 12-nin yarısında sertifikasiya tipli model suallar işləyirik və bizim aprey sınaqlar qrupumuza qoşula bilərsiniz. 5 ümumi sınaq gəlir ki, orada 50 ədəd ə, belə də riyaziyyat sualları, 10 ədəd kurikulum, kurikulumumuzun özelliklərinə dair, orada situasiyalarımız riyazət üzərində qurulur. Felosda hər gün 5 və yaxud da ki, 10 ədəd model suallar paylaşılır. Ay vuranda 150 ədəd əlavə sual və belədək 5 də ümumi sınağı sizlərə göndəririk. İndi isə başlayaq suallarımızın izahına. Əlaqə nömrəmizi də qeyd edim. Kimlər qoşulmaq istəsələr əlaqə saxlaya bilərlər. Qeyd etdim ki, sınağımız tam sertifikasiya imtahanının suallarını əhatə edir. Başlayaq. Deməli, deyək ki, |x+2| < 3-dən |y-3| < 7 olarsa, 2y-x ifadəsinin ən kiçik qiymətini tapın deyir. Burada bilirsiniz nə edəyiniz? Gəlin birinci modulun qaydasını eləyək. Modulun qaydası nədir? Yəni ya bir dəfə özünü çıxarırıq, bir dəfə də əksini. Onu belə götürək. x+2 > -3-dən < 3-dən Hər tərəfdən 2-ni alıram. Eləyəcək -0.5 < 1. Bu qalsın öz yerində. Sonra keçək bu biri tərəfdən həll eləyək. Deməli y - 3 > -7-dən < +7-dən. Hər tərəfə 3 verək. 3 versək -4, 3 versək olacaq 10. Yaxşı, bunu yaratdıq. Amma mənə deyir ki, 2y - x-ı tap. Deməli mən burada 2y-i yaratmalıyam yaradaq hər tərəfi 2-yə vuraq. Vurdum, vurdum 2-yə. Əla. İndi deyir 2y - ax-ı tap. Biz də bilirik ki, gətirib bunu alt-alta yazaq lap belə, bu şəkildə yazaq. Çıxma və bölmə olanda ə, biz bunları ə, tərsinə çıxacağıq. Yəni belə deyək, tap 2 y - x belə yazaq. 2y - x çarpaz şəkildə çıxaq. Çarpaz şəkildə çıxsaq 20 - -5 eləyəcək 20. Belə də deyək də çarpaz çıxaq, belə yazaq. Kiçikdir 20 5-dən -8 - 1 eləyir -9. Deməli 2y - x -9-dan böyükdür x < 25-dən kiçitdir. Bu şərti dötəyən ən kiçik tam qiymət -8 olacaqdır. Yəni bu tiplərdə əsas məsələ gedək bunu yaradaq. Yaradandan sonra ə, rahat şəkildə görmək olar. Keçək ikinci sualımıza. İkinci sualımız polinom nədir? Çoxhəddlidir. Yadınızda saxlayın, çoxhəddli olması üçün Mütləq şəkildə dərəcəmiz, yəni bu çoxhadin dərəcəsi natural ədəd olmalıdır. Və həmin natural deyək, və yaxud ki belə deyək də dərəcə böyükdür və bərabərdir 0 şərtini ödəmə. Yəni 0 ola bilər, bir də natural ola bilər. Yəni məsələn dərəcəmiz 3.12 olası deyil ki Qayda belədir: ya 0 ya da natural ədəd olmalıdır. Yəni böyüdü bərabərdir 0 şərti. Daha sonra polinomun məhsulu üçün dəyişənimiz kökün altında ola bilməz, dəyişənimiz modulun içində ola bilməz, dəyişənimiz məxrəcdə ola bilməz, dəyişənin qüvvəti mənfi ola bilməz. Yəni bu hallar yaşanarsa deyəcək ki, məsələn, bu a, polinom deyil. Məsələn, baxaq, deyirəm ki, sinus x üstə gəlsin 4. Və bu məsələn baxanda bu a, polinom deyil. Diqqətli olmaq lazımdır. Məsə ama versəydi ki, cosinus 30 dərəcə üstə gəlsin 4, hə, bu buna bir çoxhadlı deyə bilərdik. Bu problem yox idi. Və yax da ki, üstə gəlsə x-a yazsaq rahatlıqla çoxhadlı deyə bilərik. Bəzən çaşırlar müəllimlər nə də məsələn, veri kök altında pi İfhaslayacağı bu polinomdurmu deyir? Xeyr. Niyə ki, polinomdur. P təqribi qiyməti 3.14'dür da. Bu əslində polinomdur. Yəni diqqət olmaq lazım idi. Ə, sonra baxırıq, deməli indi burada nəyə? Deməli bizim n - 4-ümüz böyüdü bərabərdir 0 olmalıdı, yəni böyüdü bərabərdir 4-dən. Plusda 24/n elə bir ədəd olmalıdı ki, bu dərəcə natural olsun. n-in belə deyək, n-in mümkün qiymətləri cəmi 24-ün bölənləri hansıdır? 1-dir, 2-dir, 4-dür, 6-dır, 12-dir, 24-dür. Bunları götürəcəyik. 1 qoysam olmaz. Baxaq görək 1 qoysam olar? Yox, 1 qoysam olmaz. Nəyə görə? Ən böyükü bərabərdir 4 şərti var axı. 2 də olmazdı. 4-ü qoya bilərəm amma çünki 24 də 4-ə rahatlıqla bölünür. 6-nı da qoya bilərəm. Həm 4-dən böyükdür, həm də 24-ü 6-ya böləndə natural ədəd ala bilirəm. 12 də ödür və 24-ün özü də ödür. Toplayanda nə qədər eləyir? 36 / 10 bircə dəqiqə. E, burada 8-lə də ödür. Baxın, 24-ü də 8-ə böləndə 8-lə ödür. E, ondan sonra, sonra baxaq başqa nə ödəyəcək. Bu da ödür. Aha. E, deməli, bəli, 10 10 + 12 + 24 36 46 üstə də 8 gələndə 54. Yəni burada olacaq cavabımız D variantı. Çünki orada 8 dədə nəzərə almalı idik. D dedidim, aha, bəli D variantındadır. Sonra keçək növbəti sualımıza. Növbəti sualımız çox rahatdır. Deməli 4 üstü x-i belə yaza bilərəmmi? 4-ü 2-nin kvadratı kimi yazaram, hətta belə bu formada yazsam 9 üstü x-i 3-ün kvadratı kimi yazıram, hətta bunu bucür yazıram. Niyə belə yazıram deyəcəm sizə? Çünki mən burda müxtəsərlə yaratmaq istəyirəm. Baxın. 2 üstü x üstəgərləsin 3 üstü x. Bunu yaratdıq. Bu belə sürətə gedək, həll elədik. İndi məxrəcə baxaq. Məxrəcə fikir verin. 2 üstü x-in kvadratı minus minus baxın minus e, 2 üstü x 2 e, üstəgəl 1 var axı. Bax bunu yaza bilərəmmi 2? Və bu şəkildə yaza bilərəm. Deməli a a kvadratı minus 2ab nə demək istirir mənə? Nə demək istirir? +2^x - 3^x-ın kvadratı düsturuymuş. Baxın, görənə qəşətdə açanda həmişə alınır. Onu gətirib bura yazaq. 2^x - 3^x-ın kvadratı bunlar ixtisar gedəcək. Yerdə qalacaq 2^x / 3^x yox, daha doğrusu 2^x = 3^x / 2^x - 3^x. Həmin şeyi də bərabərləşdirək. Deməli 8 + 3^x Məhzə zətfən bərabərdir. Diqqətlə baxırsınızmı? 2 üstü x 8 imiş. 202, 8 yazıram, 2 üstü x bərabərdir 8-i yazıram 2-nin kubu şəklində. Onda deməli belə çıxır ki, x-imiz 3-dür. Yəni cavab oldu bu variantı. Sonra gedək 4-cü suala. 4-cü sualımız çox rahat sualdır. E, Burda nə edəcəyik? E, yəni çalışmalıyam ki, görüm mən düşünüm ki, görəsən 5 + 2√6-nın kvadratı düsturulmuş. Onu da belə yadda saxlayaq a kvadratı səgəlsin b kvadratı 5 imiş. 2ab niyə 2ab? Baxın a səgəl b-nin kvadratı kimi düşünürəm. 2 kökdə 6-ya. 2-lər getdi. a vur b bərabər kök altda 6-ya. Mən də düşünürəm ki, kök altda 3 + kök altda 2-nin kvadratı düsturu imiş. Bəli, həqiqətən də ödür. Deməli burdan çıxır kök altda 3 + kök altda 2. Əla. Stəgələ kvadratı da axı müsbət olanda kökün dərəcəsi ilə ixtisar olacaqdı. Sonra 8-in kökünü götürürük. A kvadratı + b kvadratı 8-dir. 2AB-miz isə 2 kökdə 15-dir. Baxın, mütləq yadınızda saxlayın 2AB-ni. Bəzən elə olur ki, başınızı çaxtırması yazılır 4 kökdə 15. Sizə lazımdır 2AB. O zaman bax bu 4-ün 1 vuruğunu salacaqsınız içəriyə. 7-nin kvadratı 4 kimi yazacaqdınız məsələn kökdə atmış. Demək istədim odur ki, 2ab-ni yaradanda adam daha yaxşı görür. Nəinki orada 4ab, 8ab olsa, onda görə bilmirik. Məcburuq 2ab-yə gətirək. Deməli burdan danırsınız nə? kök atdı 11. Kök atdı 15 nə deməkdir? Kök atdı 3 və kök atdı 5. Deməli burdan çıxır nə? kök atdı 5 - kök atdı 3-ün kvadratı düsturu imiş. Bu da müsbət olduğuna görə köçətdə 5 minus köçətdə 3 kimi çıxacaqdır. Çıxılsın bunda ehtatlı olaq. Deməli, 3-cü də a kvadratı + b kvadratı 9 uymuş. 2ab-miz isə 4 köçətdə 5 imiş. A baxın, indi 4 kök altında 5 dəxa. Deməli burada mən nə eləməli idim? Vaxt dediyimi tətbiq etməli idim. Yəni 4 abdirsə bunu 2 yazıram. O 2-nin vuruğu kök altında salıram. 2-nin kvadratı 4. 4 də 5-ə vursa 20. Əslində bu formada olmalı idi ki, mən daha rahat görüm. 2ab = 2√20-ə. 2-lər getdi. a*b = √20-dir. Deməli, götürək birini √5, digərini götürək √4. Yadınıza saxlayın, böyük tərəfi solda verin. Yəni siz bunu 4√5-in kvadratı kimi düşünsəz, onda da olaşarıq mənfi 2-ni çıxar alınmaz. Yəni çalışın burada ıı, böyüyü sol tərəfə verin. Yəni bu √5 - √4-ün kvadratı imiş. Oradan da çıxacaqdı nə? √5 - √4 kimi. Laçın qarşıda da bir minus olduğuna görə, bir minus olduğuna görə qoyum burada mavi rənglə yazım. Və e, burada oldu nə? Va kök atda 3 ilə bu getdi, düzdür? Kök atda 2 + kök atda 5 qalmışdı. Minus. Baxım ötəzi açıram. Kök atda 5 + burada artıq kök atda 4-dən 2 çıxır da. Bu ilə də bu getdi. Cavab oldu 2 + kökdə 2. Yəni bir sözlə müxtəsarı orada yaratmaq lazım idi. Ə, sonra 5-ci sualda der sinx vurax kosinus x funksiyasının ibtədai funksiyasının ümumi şəklini deyin tapın. Mən burada nə edirəm? Əlbəttə ki, ə, belə deyək də ə, hasildən cəmə keçmə düsturunu tətbiq edirəm. Ondan sonra ibtidai funksiyasını taparam. Yoxsa belə nə tər tapa bilərəm? Belə biraz çətin olar bizim üçün. Hasildən cəməyə keçmək üçün birinci növbədə sinus alfa vurulsun kosinus beta düsturunu bilmək lazımdır. Yazıram, qoy sizin üçün dəyihtdə qalan olsun. Sinus alfa vurax kosinus beta = 1/2 vurulsun sinus alfa + beta / sinus alfa - beta bunu qəşətsənə tətbiq edə ə, bilərik. İndi burda baxaq, 1/2 vurulsun. Deməli, 1/2 vurulsun, vurulsun. Bir dəqiqə, sinus alfa, ə, kosinus beta. Bəli, bəli, düz yazdıq. Heç bir problemimiz də yoxdur. Aha. Ə, i̇ndi baxaq, 1/2 vurulsun sinus alfa + beta. x + 3x eləyəcimi sinus 4x? Bəli, sinus 4x üstə gəlibsən alfa minus beta x minus 3x eləyir -2x. Sinus da tək funksiya olduğuna görə mənfini çıxardır qarşıya, olacaq nə? Sinus 2x. Əla, əla. Bura qədər əla. İndi gəldik bunun iftidayı funksiyasını tapaq. İftidayı funksiyasının tapası olsa, yəni belə deyəydikdə, sinus 4x-in iftidayı funksiyası birinci növbədə bu 4x önə çıxacaq, əmsalımız 1/4 kimi. Baxın, 1/4, sonra 1/2-ə vuraram ə nəyin törəməsi görəsən sinus 4x-in? Əgər iftahi funksiya bu o deməkdir. Nəyin törəməsi sinus 4x-imiş? -cosinus 4x-in. Razlaşdıq mı? 1/4 -də, də qabağa gəldi. -1/8 cosinus 4x. -ymiş. Sonra gedək sinus 2x-ı tapaq. Ə, sinus 2x-də yenə 1/2 gələcək qarşıya. Nəyin törəməsi sinus 2x-imiş? Deməli cosinus 8x-in törəməsi ə kosinus 2x-in də burada da mənfi olduğu ona görə mənfi kosinus 2x-in törəməsi. Bu da mənfi ilə də mənfi toq qaşır, olur müsbət. Müsbət 1/2 də 1/2-ə vururuqdur. 4/1 kosinus 2x olacaq. P+C şəklinə gətirdiyik, çıxartdıq. Sonra gedək 6-cı sualımıza. 6-cı sualda deyilir ki, şəkildə verilmiş kvadratın tərəfi 4 sm olarsa, çətixlənmiş hissənin ə sahəsini deyil tapın. Ə, bu tip suallar miqdədə düşmüşdü bir ara. Qəşəng maraqlı sualdır bu. Deməli belə bir şey eləyəcəyik. Burda biz nəyəy? kvadratın tərəfi 4düsə, kvadratın tərəfi 4düsə, düzdürmü? Onda belə çıxır ki, ə, kvadratın tərəfi 4düsə, diametrimiz də 4 olacaq. Bax belə bir şey çəkək. Bəli, diametrimiz də 4dür. Diametrimiz 4dursa, radiusumuz 2 olacaq. Əla. Kvadratın sahəsi 4 vurd 4 = 16. Bu oldu 16 kvadrat santimetr. Dairənin mən yəni kvadratın sahəsindən dairənin sahəsini çıxsam, yerdə qalacaq rəngli hissə. Dairənin də radiusu 2dəsə, sahəsi olacaq nə? π kvadratı da 2-nin kvadratı vurax π. Əgla 4π də buradan alındı. İndi mən deyək ki, rənglənmiş top ümumi sahədən dairənin sahəsini çıxacam. 16-dan çıxacam 4π bu da kvadratla. Bitdi getdi. Cavab C variantı. Sonra baxaq 7-ci sualımıza. Deyil şəkildə AO radius, AO radiusdur. CD 8-dir. AOD rombdur. BSC bucağının sahəsini tapın. Tapmaqda heç bir problem yoxdur. Ə, au radius tələmə. Məsədə mm, də 8-dir. CD haradır? CD 8-dir. Romptan söhbət gedirsə, bura 8-dirsə, bu da 8-dir, bu da 8-dir, bu da 8-dir. Ala. Ala, bu da qəşəng. Bura da 8-dir. Burada ağla, indi burdan bir şeyi də kəşf eləmək olar. Baxam. Burdan bir dənə diagonal çəksəm, həm də çevrənin radiusu da x Bizdemə. Burada 8dir. Onda belə çıxır ki, bura 60, bura 60, bura da 60. Axı rombun diaqonal onun bucağının tənbölənidir. Onda bura da 60dır. Burada açıq bucaq yaranır. Onda bu da 60dır. Bax qıraqdakı üçbucağa baxsaq, burada varı e, bir dənə qəşəng yaraşıqlı bərabər tərəfli üçbucaq. Baxın 8 8 Təpə bucağı 60 dursa, deməli bu bərabər tərəflidir, oturacağı da oturacağı iççi bucaqlarda 60 60dır. Mənə nə isdir? ABC üçbucağının sahəsini tapın deyir. Bərabər tərəfli üçbucaq yarandı burada. Burada da olacaq a kvadratı kök 3 bölünsün 4dür. Oradan da nə eləyir? E, 8-in kvadratı 64, kök altında 3 bölür 4, o da eləyir 16 kök altında 3-ə. B variantı. Yəni bu suallar sertifikasiyaya asan orta tipli e, suallar kimi gələ bilərlər, müəllimlər. Bunu belə düşünək. Baxım. Kitabxana sözünün hərflərindən düzəldilmiş müxtelif sözlərin neçəsində B və X hərfləri yanaşı gəlir? Gəlin B ilə X-ı squoşdıraq. Squoşdıraq. Görə başımıza nə eşkərlər. Bu naxınıs xoşladınızsa, baxın, K T B X. Bu naxınıs xoşladım. Yığdım bir bankaya. A N an. A. Neçədən hərf var? 1 2 3 4. Bankanın içindəkini bir sayacağıq. 5 6 7 8. 8 faktorial. Ağı biz demişik, təkrarlanma olanda böləcəyik. Neçədən təkrarlanma var? 1 2 3. 8 faktorial bölək 3 faktorial. Düzdür mə? Əsas yaxşı, b ilə hə, bilirsiz ki, belə dayanır. Axı bunlar da öz aralarında yer dəyişirlər. Devəni vuraq ki, faktorial. Hesablayaq bunu. 8 faktorialla 3 faktorial gedəcək. Yerdə qalacaq 4 * 5 * 6 * 7 vur * 8 * ki faktorialda 2 deməkdir. Devəni görə başımıza nə eş gəlir? Bu 20, 42, 16, 12. Axırı 2 ilə qotaran bir cavab olmalı idi. Bir dəqə 42 16 24. Aha. Burda cavab olmalıdır, müəllimlər. Səf etmənsə 13440 olmalıdır. Gəl bir dəqə hesablayım bunu. Bəli, bəli, düz hesablamışam. 13440. E variant. Sonra keçək növbəti sualımıza. Növbəti sualımız da qəşəng sualdır. Bunu necəniyə bilərik? Tərəf-tərəfə toplasaq, məndə qəşəng yol ola bilər. Tərəf-tərəfə toplamaq. Eləyək, görək nə alırıq. Toplasam 2 dənə x1-də x-da 1 alacam. Da birbaşa yazıram. Sonra 2 dənə y1-də 1 alacam, y-də 1 alacam. 2 dənə də z-də 1 alacam. Aha, bərabərdir 10-a. Baxın, burada da hər tərəfi 2-yə bölsək, cavabımızı eləyəcək nə? 5. Aha. Buradan aldıq 5. Yenə buna baxın diqqətlə. Bunu parça-parça yazsaz, x y bölünsün x y z + y z bölünsün x y z + sin x z bölünsün x y z. Fikir verin. Bunlar ixtisara gedir. Nə qalır? 1/z. Bunlar ixtisar gedir. Nə qalır? 1/cos. Bunlar ixtisar gedir. Nə qalır? Baxın burada x-na x z-lə bu getsə 1 böl y. İ vəsə. Məndə burada 1 buların cavabını necə almışdım? 5 almışdım da bu yəfər ixtisar aparanda. Deməli cavab oldu 5. Bitdi getdi. Sonra baxaq növbəti sualımıza. Dair bərabəryanlı düzbucaqlı üçbucağın a a 90 dərəcə. Nə isə bunu görürük zətfən. İndi mənə nə deyir bura? Deyir ki, müstərsində düzbucaq təpəsindən AM perpendikulyarı qaldırılıb. Hah, aha, qaldırılıb yuxarıya doğru qaldırıldı. Qaldırılsın a = 3-ə. Bura olsun 3. BC bərabərdir kök altda 2-yə. Amma unutmayın, ə, nəyi unutmayacaqsınız? Çünki ə, bizə deyildi ki, bərabəryanlı düzbucaqlı üçbucaq. Düz Onda bura 45 dərəcə, bura 45 dərəcədir, düzdürmü? Ona belə çıxır ki, bura 1dir, bura da 1dir. Əla. Məndən nəyisdir? MS mailinin uzunluğu. Çox asan sualdır. Pifaqor tətbiq eləyəcəyik. 3 kvadratı üstə gələnsin 1. O da elədir kök altda 10. Bu cavabda onu alırıq cavabımızı. Cavab A variantı. Sonra 11-ci suala baxaq görək başımıza nə iş gəlir. Deyir 7 millət vəkili və 5 nazir arasından. 7 millət vəkili var, 5 nazir var. 5 nəfərlik komissiya təşkil olunmalıdır. Bu komissiyanın tərkibində ən çoxu 2 nazir olmaqla neçə üsul təşkil etmək olar? Ən çoxu 2 nazir olsun. Mən bunu belə düşmürəm. 7 millət vəkilidir. Ən çoxu 2 nazir olsun. Oğlum düşüncəsi nazir olmaya da bilər. Ən çoxu deyir, mütləq demir, deyir ki, mütləq ki nazir olmalıdır. O söz yoxdur. Birinci halda düşünürəm, 5 beş nəfərin 5-i də elə vəkil olsun, millət vəkili. Sonra düşünürəm ki, yə, qoy 4 dənə, 4 nəfər millət vəkili olsun, 1 nəfər nazir olsun. Və ya düşünürəm ki, 7 nəfərdən 3-ü, yəni 3 millət vəkili olsun, 2 nəfərdə nazir olsun. Kombinzon 5-dən 2. Belə daha yaxşıdır. Baxın, birinci halda hamısı vəkil olsun, ikinci halda 4 vəkil, 1 nazir, üçüncü halda 3 üç vəkil, 2 nazir. Kombinzon 7-dən 5-ə hesablayanda görəcəksiniz ki, 7 faktorial bölünsün 7 - 5 2 faktorial vurax 5 faktorial. Alacaqsınız 21. Sonra kombinzon 7-dən 4 vurulsun kombinzon 5-dən 1. Bunu da hesablayacaqsınız, olacək Atəml birinci də aldık 25. İkincidə alacaqsınız 35 * 5. Davam el hesablamışam. Sonra bu biri halda 307-dən 3-ü vuracaqsınız. 305-dən 2-yə. O da eləyəcək 35 * 10. Toplayırsınız, cavab eləyəcək 546, yəni D variantı. Yəni, 546 üsulla seçmə olardı. Ə, bu sualımız da qəşəng suallardan biridir. Buran qeyd edirəm A. Müdirə de burada, a, a. burada a. Bu n-ə deyirəm b. Buraya olsun. E, deməli, burada bici deyə qap. Burada olsun b, burada olsun a. Və. Əla, hər şey öz yerini tapdı. İndi baxırıq nəyə? E, deməli, a-dan c-yə getmək üçün. A-dan c-yə getmək üçün neçədən xətt var? E, 4 dənə. 1 2 3 4. 4 faktorial. Bölünsün 3 dənə a hərfi var. 3 faktorial. Cavab neçədir? 4. 4 üsul buradan adancaya. Yaxşı, c-dən b-yə getmək üçün nə qədər üsul var? 2 faktorial qədər. Baxın, 1 2. 2 faktorial. Vəsü, bu da elədir 2. Nə qədər oldu? 4 vuraq 2 8 üsul oldu. Yəni burada elə bilərsiz ki, toplamadır, yox. Toplama deyil. Qayda vurmadır. Cavab oldu 8-də. Sonra baxaq 13-cü suala. Bel eyni bir müstəvi zərində olan 3-ü A nöqtəsindən keçən, 5-i parallel olan 10 müxtəlif düz xətt ən ə, çoxu neçə nöqtədə kəsişər? Baxaq görək nə gəlir başımıza. Bunu belə eləyək. Deməli 3 3-ü bir düz xətt üzərində kəsişir. Yaxşı, bunu kəsişdirək. 1 2 3. 3 buradandır. 5-i kəsişmir. 1 2 3 4 5. Düzdürmü? 5-i də paralleldir. İndi biz bunu belə düşünə bilərik. A, deməli, eyni müstədit zərində olan 10 müxtəlif düz xətt ən çoxu e, 10-dan 2 kombinon 10-dan 2 e, sayda nöqtədə kəsişərlər. Bu əla. Hesablayaq kombinon 10-dan 2-ni. E, ya da çəli qalasın belə, ən çoxu budur. Sonra e, belə bir şey eləyə bilərik. A nöqtəsindən keçən düz xətt ən çoxu e, A nöqtəsindən keçən düz xətt ən çoxu kombinon 3-dən 2 kamizon 3-dən 2-yə qədər nöqtədə kəsişə bilər. Amma hazırda bir nöqtədə kəsişiblər. Bax onun nəzər alacaq. Digər beş paralel düz xətt yoxdur. Məsələn 1 2 3 4 5. Ən çoxu belə deyək də kamizon 5-dən 2 sayda nöqtədə kəsişə bilərlər. Aha. Hal hazırda da heç bir nöqtədə kəsişmirlər də. Yəni bunlar düpdüz dayanıb var. Onlu kəsişmə nöqtələrinin sayı olacaq kombinon 3d 2 bir də kombinon 5d 2 qədər. Nə baş verir? Azalma baş verir. Çünki burada kəsişməmişlər axı. Sonra əlavə bir dənə A nöqtəsi var. Onu da nəzərə alacağıq. Deməli onda misalımız B olacaq. Ümumi hal nə idi? Kombinon 10d 2dən çıxacaqsınız kombinon 5d 2 çıxıb kombinon 3d 2 Baş üstündən burda nəyə görə kombinzon 10-dan 2 e, ümumi halı idi. Kombinzon 5-dən 2 parallelliyə görə idi, 3-dən 2-də digərinə görə idi. Amma burada bir nöqtədə kəsişirlər də. Yəni ona görə də e, həmin biri də üstünə gələcək. Və cavabımız belə olacaq. 10 faktorial bölünsün 10-2 8 faktorial vurraq 2 faktorial çıxılsın 5 faktorial bölünsün 5-2 gedir 3 faktorial vurraq 2 faktorial çıxılsın 3 faktorial bölünsün 1 faktorial burax 2 faktorial + 1. Orda da cavab oldu 33 dənə. Bəli, 33 kim tapmışdsa tamamilə doğru tapmışdır. İzahımızla elə buydur. E, sonra gedirik 14-cu sual. Aşağıdakı çoxluqlardan hansı sonsuz çoxluqdur? E, baxan kimi görünür ki, E variantı sonsuz çoxluqdur. Yəni 80-dən böyük o qədər ədəd var ki, amma burada bir maraqlı məqam var. Bax B-ni də hardasa düşünmək olar nəyə görə? Bağ 3-nü 15 arasındakı rasionall ədədlər ə, sonsuz sayda düşünmək olar. Sonsuz sayda, amma məhdudiyyət də var da burda. Ən realını e götürmək olar, amma bə də biraz şübhəli qalır. Sonra amma məndən olsa b-ni də götürərdim. Ə, baxaq, yenə də şahrlərə yaza bilərsiz. Ən realı e-dir, amma b-ni də hardasa düşünmək olar. Ola bilməz ki, imtahanda belə iki başlı sual versin. Ya o, çox gümanca b-ni verməyəciklər, e verəciklər. Amma e olmasaydı b-ni götürərdim mən. Ə, sonra baxaq nə 15-ci suala. 15-ci sualda deyir aşağıdakı bərabərsizliyi ödəyən x tam ədədlərin ə, cəmini tapın. Gedək tapaq, görək başımıza nə düşür. Gedək bunu qəşəxcənə vuruqlara ayırıq. Yuxarıma. Ayırıram, yazıram x - 3 x + 3. Yazdım. Bu biri müxtasar vurmadır x - 2-nin kvadratıdır. Bu biri də olacaq. Nə 4 - 2x. Qoy belə qalsın. Yazdıq bunu. E, sonra gedək məxrəcimizi vuruqlara ayıraq bu birincimizdə. Məxrəci vuruqlara ayırsaq 2x - 8 e, bu da nə deməkdir? E, Vieta görə o hansı ədədlər vuranda -20 toplayanda 1 x - 5 və x + 4-dür. Aha, bu doldu bizim məxrəcimiz. Aha, bunları ayırdıq. İndi gəlin biz bunları bərabərsizliyi şəklində yazaq. X belədək. Vur 3, rasional bərabərsizlikdir də əslində. Ee, sonra x + 3 * (x - 2) kvadratı * (4 - 2x) o da * (2x - 8) * (x - 5) * (x + 4). Yazdığınız sağ, rasional bərabərsizlik olanda sürətlə məxrəci elə bir ki və라 vurma şəklində yazıb işləyirik. Amma unutmayın ki məxrəc 0 ola bilməz. Bunları qeyd eləmək lazımdır. Yəni məxrəcin bombalarını qeyd eləyək. -4 və müsbət 4 ola bilməz. Sonra -4 ola bilməz. Daha sonra bir də 5 ola bilməz. Yəni məxrəcin bombaları budur. Bunları qeyd eləyəcəyik. İndi burada intervallar üsulunu da tətbiq eləsəydik, intervallar üsulunu tətbiq eləsək. Burdan anacığıdıq ki bələdəkdə sürətin sıfırları ilə də işləmək olar əslində. -4-dən, müəllimlər, intervalları tətbiq eləsək, -4-dən -3-ə heç yerim çatmır da. -3-ə gedəcək. -4-dən -3-ə. Sonra birləşəcək, 2-dən 3-ə gedəcək, 3-ü alacaq. Ordandan da birləşəcək, 4-dən 5-ə gedəcək. Bu 4-5-i də almayacaq. Onda deməli bu bərabərsizliyi ödəyən tam ədədlərin cəmi nə olar? -3 olacaq. -3 olacaq, olacaq. Müsbət 2 olacaq. Müsbət 2 olacaq. Müsbət 3 olacaq. Çünki o birləri də ala bilməz. Cavab oldu nə qədər? 2. İki. Cavabımız 2-dir. Yəni burada əgər intervalları tətbiq eləsəydiz, mən eləmişəm deyə, baxın ə, sıfırları qeyd edəyəcəydiniz -3, müsbət 3 və belə deyək daha sonra 2 də bir. Bunların hamısını qeyd edəndən sonra intervallar üsulu ilə belə bir ə, cavab alacaqsınız. Burada da ödəyən cavablar -3 idi, 2 idi, müsbət 3 idi. Toplayırıq, müsbət 2 alırıq. Yəni E yə variantı. Ə, bitdi getdi müəllimlər. Növbəti bir maraqlı sual da izah edeyim sizə üçün. Görün maraqlı sual tapa bilərəm sizə. Ə, məsələn, mənə deyir ki, mənə nə deyir? Maraqlı sual seçin sizə bircə dəqiqə sertifikat tipli, blok tipli bir sual seçəcəm. Məsələn sual belədir. Deyir ki, 0, 0, 0, dövrdə 13. Sonsuz dövrü onluq kəsrini, sonsuz həndəsi silsilənin cəmi düsturundan istifadə etməklə adi kəsrə çevirin. Burda necə edə bilərik? Adi kəsrə çevirə bilərik. Əslində 99da 13-ü bu rahatdır. Lakin biz bunu belə də edə bilərdik. Baxın, bizim b1-imiz 0, ə 13 içini götürə bilərik. Kümümüz də 0,13-dür. Diqqətlə baxasınız görəcəyiniz ki, 0,13, 0,13, 0,13 belə dövr elir. Sonsuz azalan həndəs silsilələri ilə də belə getmək olardı. b1 bölünsün 1 - 2 şəklində. Yəni burdan da olacaqdı 0,13 - bölünsün 1 - 0,1. Oradan dalırıq 0,13 bölünsün 0,99 O da elə yer necə 99 da 13. Bitdi getdi. Get. Əslində bunu elə normalda da çevirmək olardı. Bir dənə sizə sual verim. Yəni deməli, hə. Seçməyə aid bir sual verim. Sual belədir de, ki, tülkü sözündəki, baxım. Tülkü sözündəki Tülkü sözündəki hərflərdə yer dəyişmələri edərək k hərfi ilə başlayan 5 hərflə mənalı, mənasız neçə müxtəlif söz düzəltmək olar? K hərfi ilə başlayırsa, K-nı burada blokladıq. Yerdə qaldı 4 hərf: t, u, l, ü. Lu, ü Bu zaman 4 faktorial, 4 faktorial, baxın, tülü sözünə görə 4 faktorial bölünsün 2 faktorial. 2 dənə də ü hərfi var axı. Cavab eləyəcəydi nə qədər? 12. Yəni artıq Q ilə başlayırdısa, Q-nı qoyduq bura, blokladıq, yerdə qalanlarla işlədik. Bura qədər dəyərli müəllimlər, indi isə sizə qruplarımız haqqında məlumat verim. Çünki bəzən mesaj yazırsız, cavab pəncərəmağa baxdı edə bilmirəm. Ona görə də indidən məlumat verim. Deməli müəllimlər, bizim həftənin 2-ci günü, inşallah növbət həftədən sırf belə bir özəl qrupumuz açılır ki, yəni 9-cu, 10-cu, 11-ci siniflərə dərs deməyən müəllimlər üçün sırf bir qrup açılır ki, orada sinif testləri işləyirik və heç olmasa məqsədimiz 30-35 balı sırf riyazatdan toplamaqdır. Saatlarımız 16.00-dadır və əlavə saatlarımız da var, əlbəttə ki, hələ də gec deyil, həmin müəllimlər qoşula bilərlər. Qeyd etdim ki, digər qruplarımıza da hədiyyə olaraq qoşulacaqlar, amma sırf həmin müəllimlər üçün özəl qrupdur bu. Yəni onlarla özəl işləyəcəm ki, ən pis halda 35 bal elə riyazatdan topla bilsin. Nübati kurikulum aprel qrupumuz açılır. 3, 5, 6-cı günlər 17:30 plus əlavələrdir. Özəlliyimiz nədir? Dərsi-dərs vaxtda öyrənəcəksiniz. O minlərlə çox testləri işləyəcəksiz. Əlbəttə ki, taymun testindən əlavə, ən əsası da ə, sizdə belə deyək də, ə, istər riyaziyyat müəllim olsun, istər kimya, daha çox bu illər riyaziyyat müəllimlərinin imtahanıdır və onlara situasiya sualları ə, belə deyək də riyaziyyat üzərindən düşəcək. Yəni riyaziyyat tipli situasiya sualları olacaq. Ona görə də elə bizim qrup ən düzgün qrupdur, çünki riyaziyyat müəllimi Sizin üçün ən gözə situasiya sualını qura biləcək və buyurub siz də bizimlə birgə qrupla hazırlanşa bilərsiniz, həm də situasiya suallarını elə öz qrupumuzda öyrənə bilərsiniz. Bu gün isə bizim artıq ikinci hissə toplu qrupumuz fəaliyyətə başlayır ki, orada ikinci hissə toplumu sıfırdan işləyirik. Sıfırdan bildiyiniz sıfır nə deməsə 0-dan başlayıb işləyəcəyik. Plusda əlavə sürət qrupu həzzi olunacaq müəllimlərimizə. Dərs günlərimizi də qeyd eləmişik. Əlavə dərs günləri də kimlər qoşulmaq istəsə onlar üçün yazacağıq. Və sonuncu möhtəşəm sertifikasiya bir də həm də blok imtahanı üçün sınaqlar qrupumuzdur. Ay ərzində 5 ümumi sınaq göndərilir. 50 riyaziyyat 10 kurikulumdur. Plusda gün ərzində hər gün 5 ədəd Sertifikatlı tipin model sual izah olunacaq. Aya vuranda edir 150 sual. Bəzən 5 yol daha çox sualı izah edirəm. Bu da sizə böyük bir dəstək olacaq. Əlbəttə ki, izahlarım mütləq şəkildə olur. Ə, gündə 5 sual, aya edir 150 sual, ən pis halda 150 sual. 5 də sınaq Buyurub siz də qoşula bilərsiniz. Aprel sınaqlar qrupumuza hər bir sınağın da izahı bir-bir göndərilir. Yenə də qeyd edirəm, kurikulumumuzda riyaziyyat situasiya suallarına mütləq şəkildə yer veriləcək. Buyurun müəllimlər qoşula bilərsiniz geç deyir, siz də qoşulun, siz də uğur əldə edin. E, qeyd edim ki, bizim yüksək bal qrupumuz da var. Yəni bir qrupumuza qoşulsaz, o biri qruplarımıza artıq ödənişsiz şəkildə qoşulacaqsınız. E, çünki, e, yəni əgər mənim müdavimimsinizsə, artıq heç bir fərq etməz bizim hansı qrupumuzun müəllimisiniz. Deməli, siz yüksək bal qrupuna da daxil ola biləcəksiniz, digər qruplara da artıq ödənişsiz şəkildə daxil ola gələcəksiniz. Bura qədər dəyərli müəllimlər, videomuzu bəyənməyi və abunə olmağı unutmayın. Hər gecə saat 12-nin yarısı isə kanalımızda ödənişsiz sertifikasiya riyaziyyat və blok imtahanına hazırlaşan şagirdlərimiz üçün dərslər var. Buyurub siz də qoşula bilərsiniz. 2330 kanala abunə olun. Hər gecə 15 ədəd sual işləyirik. Buyurun, siz də işləyin.